Tuğavuşan 951 yüksəkliyi. Bak, o çektiğim yer benim yaralandığım yerdi. Şimdi çekirəm ki var hal-hazırda. Bak, o yüksəklikdə ben yaralanmışım. Belə deyim size. Burada şəhid olub Bəlizadə İbrahim, Hacıyev Şükür, Məmmədov Turan, İlqaroğlu İxtiyar. Torpaqlar uğrunda, vətən uğrunda hamısı canından keçib. Pir Seyid Ovelnur. Allah hamısına rəhmət eləsin qardaşlarımızın. Düz bir il keçir. Bir il. Suqovuşan. 951 yüksəkliyi. Bak, o çəkdiyim yer benim yaralandığım yerdi. Şimdi çəkirəm ki var hal-hazırda. Bak, o yüksəklikdə ben yaralanmışım. Belə deyim size. Burada şəhid olub Bəlizadə İbrahim, Hacıyev Şükür, Məmmədov Turan, İlqaroğlu İxtiyar. Torpaqlar uğrunda, vətən uğrunda hamısı canından keçib. Pir Seyid Ovelnur. Allah hamısına rəhmət eləsin qardaşlarımızın.